Eylə müştari cəmaləm, bilmənəm dünya nədir, talibi bəzmi büsaləm, bilmənəm dünya nədir. Ey cəmayət təşnə süz, çün mütəhər qanıma, razıyam yüz min bəlalər gər yetişsə canıma. Ruhumu lahüddə bəzl etmişəm cananıma. Aləmi ünsürdə bu sevda nədir? Səfra nədir? Mən vətəndən ol zaman kim zari giryan köçmüşəm. Şövq ilə canan yolunda baş candan keçmişəm. Aləmi mənada mən cami şəhadət içmişəm. Aləmi zəhirdə bu bina nədir? Səhva nədir? Giryanım eşq ateşinə, şaiqarə müsakin. Payidarə çəksəniz min kəs əgər İsa kimi, başımı qətl eyləsəz birdəm əgər Yəhya kimi. Nuş canıdır, bilmənəm xəncər nədir, ədadır.